Axşamınız xeyir olsun, Kanal S-in dəyərli tamaşaçıları, eşitməyən qalmasın verilişi bu axşamda evlərinizin qonağıdır və inanıram ki, efirimizin hər üç hissəsində bizə baxanlar maariflənəcəklər dəyərli qonaqlarımla həm söhbətdən. Vaxt itirmək istəməzdim, ilk qonağım mənimlə bərabərdir, qonağımın yanından sizi salamlayıram. Dəyərli tamaşaçılarımız bərabərik və studiyamda dəyərli bir xanım qonağım var, dəyərli bir dostum yenidən efirimin qonağıdır. Mütəmadi olaraq qonaq olur elə efirimizdə. Psixoloq Gülistan Orucova mənimlə bərabərdir. Gülistan xanım, xoş gördük, axşamınız xeyir. Hər vaxtımız xeyir Necəsiniz? Olsun. Necəsiniz? Şükür Allah, çox yaxşı. Yaxşı olun, təşəkkürümü bildirirəm, təklifimi qəbul etmişsiniz və bugün yenidən bizimlə bərabərsiniz. Biz ötən efirimizdə maraqlı bir mövzu danışırdıq. Efir vaxtımız qısa, mövzumuz geniş olduğundan, yəni yarım qaldı həm söhbətimiz. Biz travmalardan danışırdıq, uşaq vaxtı aldığımız travmalar. Bu travmalar insanın həyatında formalaşdığınız insan nə kimi təsir göstərir? İstərdim bu sualı cavablandırasınız. Bilirsən, bizim 5 dənə, 5 yaşına qədər doğuşdan yaranan travmalarımız var. Biz onlardan birin rədd olunmuş travması haqqında danışdıq. Bugün tərk edilmiş travması haqqında danışacağım. Elə bir rədd olunmuş travması uşaq ana bətninə düşəndən bir yaşına qədər formalaşır uşaqda. Amma bu tərk olunmuş travması isə uşaqlarda bir yaşdan üç yaşa qədər olur. Uşaqlarda qarşı cinsdən olan valideynə qarşı yaranır bu. Deməli, əgər məsələn qız uşağıdsa, atadan çox sevgi görmür. Onun gözlənişlərinin əksinə olaraq ata məsələn ona soyuq münasibət bəsləyirsə, onda həmin tərk olunmuş travması yaranır. Eyni zamanda da oğlanlar uşaqlarında elə bir anadan, valideyn varmı ki, 3 yaşında övladına soyuq münasibət göstərsin? Bəli, bəli, var elə valideynlər var. Olmasa bu travmalar yaranmaz. Zaten sonradan insanların həyatına bu travmaların çox böyük təsiri olur. Keçən verilişimizdə də dedim ki, Freud özü dəfələrlə qeyd edir ki, valideynlər uşaqların çox yaxşı tanıdıqlarına görə onların həyatlarının hər dönəmində onlara diqqət, qayğı göstərməlidir. Uşaqların arzularını yerinə yetirməlidirlər. Məsələn, bu tərk olunmuş travması olan uşaqlarda belə bir asıllıq deyilən bir maska. Bu Luisa Bourbon'un özünün ifadəsidir, maska. Yəni, tərk olunmuş travması olan insanların maskası asılı olmaq deməkdir. Sonra onların qorxuları var, tənha qalmaq qorxuları var, o da uşaqlıqdan yaranır. Çünki bunlarda bir də emosional aclıq olur. Nəyə görə emosional aclıq olur? Çünki onlar hər zaman qarşı tərəfdən özlərinə sevgi, diqqət istəyirlər, amma onu da almırlar. Ən azından yetəri qədər, onların istədikləri qədər olmadığı üçün həmin uşaqlarda emosional aclıq yaranır. O da gətirir, çıxardır onlarda, yenə deyirəm, qorxuya. Qorxu da nədir? Tənha qalmaq qorxusu. Və bunlar böyüdükcə, cəmiyyətə çıxdıqca, bilirsən də bir şəxsiyyət var, bir də cəmiyyət. Şəxsiyyət harada formalaşır? Ailə özü bir dənə dipodur. Bəli. O uşaq istehsal eləyir, başa düşürsən. Bəli, bəli. O ailədən də uşaq necə formalaşırsa, gələcəkdə o həmin o ailədən gələn aldığı travmalar ya sevgi onun cəmiyyətdə formalaşmasına çox böyük bir təsir olur. Məsələn, bu tərk olunmuş travması olan uşaqlarda tənhalıq qorxusu var. Məsələn, onlar heç bir zaman tək qala bilmirlər. Mən həyatımda belə insanlardan rastlaşmışam. Məsələn, tanıdığım insan olub ki, deyib ki, mən evdə tək qalanda elə biləm divarlar üstümə gəlir. Lazımı qədər yaşda olan insan deyir ki, mən tək qala bilmirəm. Divarlar elə bil üstümə gəlir, istəyirəm evdən qaçağım. Yəni, mən bunu belə bir insanla həyatda rastlaşmışam. Məsələn, mən şəxsən özüm tənhalıqdan zövq alan bir insanam. Əksinə, mən tək olanda daha çox xoşbəxt hiss edirəm özümü. Amma adam var ki, məsələn, imeni məxsus bu, tərk olunmuş travması olan insan, asılı vəziyyətdə olan insan başqa insanlardan asılıdır o. Deməli, Gülistan xanım, mən belə anlayıram ki, valideynlər elə körpə yaşından uşağa sevgi göstərməlidirlər ki, o sevgi onlarda digər valideynləri yansımasın ki, valideyn baxıb, yəni uşaq baxıb deməsin ki, filankəsin valideyni deməli övladına qarşı yaxşıdır. Yəni onu deməsə, dilinə gətirməsə belə ürəyində o şeyləri fikirləşə bilər. Bax, bir yaşından üç yaşına qədər uşaqlar, hələ bəzi uşaqlarda ancaq danışma yeni-yeni formalaşır da. Sadəcə olaraq, yenə deyirəm, insanın özü ilə bərabər bizim iki dənə bədənimiz var da.
bir fiziki bədənimiz, bir də ruhsal bədənimiz. Ruhsal bədən uşaqlarda bir yaşına qədər uşaqlar məsəl üçün heç danışmırlar, amma onların şüuraltısı söz ehtiyatı yığır. Ona görə görürsən, bəzi uşaq bir yaşından sonra, bəzi uşaq iki yaşından sonra. Məsələn, valideynlərə deyirlər ki, uşaqlarına çox danışın. Niyə deyirlər çox danışın? Çünki onların söz ehtiyatı çox olsun. Bir də sevgi mütləq lazımdır. Deməli, alimlər təcrübə aparıblar zamanında uşaq evlərində. Baxıblar ki, uşaqlara yemək veriblər, onlara baxıblar, amma uşaqları əzizləyən, qucağına alan, sığallayan olmadığı üçün o uşaqlar çoxu ölürmüş. Yəni, sevginin insan həyatında çox böyük rolu var. O sevginin hansısa bir danışıqlarla ki, o insanın qəlbinə salmaq olar, yoxsa necə? Bəli, bəli. Çünki biz birbaşa fokusları yönətməliyik yaradana. Yəni, şəxslər var, valideynlərini nifrət edirlər, belə deyim. Bilirəm, o sevginin, sevgi görməməyin nəticəsidir də, belə deyim. Bəli, bəli, bəli. Çünki onlar, bayaq mən dediyim kimi, həmin o tərk olunmuş travması ilə olan uşaqlardır. Çünki onlar valideynlər lazımı qədər diqqət, qayğı, məhəbbət görmürlər. Ona görə də başqa, sən deymiş, başqa valideynlər övladlarını çox əziz deyəndə, istəyəndə, onların öz valideynlərinə qarşı içlərində, bəli, kin, küdurət yaranır ki, nəyə görə mənim valideynim, məsəl üçün, məni çox istəmir. Bəs belə ola bilərmi ki, bir şəxs iki valideynindən birini, ya atanı, ya ananı, birinə sevgi olsun, birində olmasın? O da olur, amma yenə deyirəm, bu, bax, indi bu hal-hazırda söhbətini apardığımız travma qarşı cinsdən, qız uşağı atasından sevgi görməyəndə, oğlan uşağı da anasından sevgi görməyəndə yaranır. Ümumiyyətlə, yaxşı olardı ki, mütəmadi şəkildə övladlarına bütün valideynlər diqqət, qayğı göstərərdilər. Hər gün övladına demək lazımdır ki, mən səni çox istəyirəm, sən mənim ağıllı balamsan. O neçə yaşa qədər demək lazımdır, Gülistan xanım? Fred 18 yaşa qədər deyir ki, övladlarınızın yanında olun. Niyə görə? Uşaqlar, məsəl üçün, 13-14 yaşında onlar yeni yetimə yaşlarındadırlar. Yetimlik yaşına qədəm qoyurlar, belə deyək. Bəli, yeni yetimə deyirlər. O yeni yetimə yaşında, məsəl üçün, onlara dostluqlar qurmaq lazım olur. Orada valideynin dəstəyi lazımdır ki, bu Freydin konsepsiyasıdır. Valideyn övladına yardım eləməlidir ki, məsəl üçün, bununla yoldaşlıq eləyə bilərsən, bununla yoldaşlıq eləyə bilməzsən. 16-17 yaşlarında artıq üzə gəncliyə bir addım qədəm qoyanda, bunlarda sevgi yaranır. Qarşı cinsə qarşı. Orada da valideynin dəstəyinə ehtiyac var. Ona görə, məsəl üçün, bəzi alimlərin 7 yaşa qədər şəxsiyyət formalaşması fikri ilə Zygmunt Freud razı deyil. O deyir ki, siz uşaqlarınızın yanında 18 yaşına qədər olmalıdır. Uşaqlara sərbəstlik verilməsi nəyə görə lazımdır? Onlar öz ayaqları üstündə durmağı bacarsınlar. Çünki biz həyatda necə uşaq yeriməyə yıxıla-dura örgənir? Həyatda da zirvələrə yıxıla-dura çatırsa. Sizinlə orada tam razıyam, elə valideynlər var, uşaqlarına əziyyətə vermirlər. Deyir, elə mən nə qədər savam, özüm işləyim, özüm əziyyət çəkim, amma valideyn də, uşaq da bədbəxt edir də, elə başa düşürəm. Bəli, bəli, çünki sabah o valideyn öləndən sonra o uşaq böyük bir kocaman boşluğun içində özünü təbb bulur. Yəni, düşür elə bir depresiyanın, elə bir, məsələn, o existensial krizis deyilən bir psixologiyada eniş yoxuşlar var. Əslində o eniş deməkdir, turbulentness deyirlər ona, boşluq. Orada bir dip var. O dibə düşmə var. Yəni, orada məsələn, sən valideynini itirə bilərsən, ya ən çox sevdiyin bir insanı, sənə hər zaman yanında olan, dəstək göstərən, məsələn, bu tərk olunmuş travması olan insan həmişə istəyir ki, onun yanında mütləq kimsə olsun. O tək başına həyatda heç yaşaya bilmir. Təhlil onun ən böyük qorxuc, deyərdim, kabusud. Yəni, alimin özünün fikirlərinə görə də. Məsələn, həmin o dib deyirəmi, o existensial krizisdə düşürsən, dibə. Bax, həmin o dibdən hər adam çıxa bilmir. Orada insanı sadəcə olaraq Allaha olan, yaradana olan böyük sevgiyi, bir də sənin dediyin valideynin ya da yaxşı bir ətrafın, mühitin sənə dəstəyidir. Çünki mühit insanı təyin edir. Bəli. İnsan həyatında çox şey itirə bilər. Doğmasını itirə bilər, sevdiyindən ayrıla bilər, pulunu itirə bilər, kariyerasını itirə bilər. Həmin anda insana, bax, həmin o ətraf mühitin dəstəyinin çox yardımı olur, yaxşı yoldaşlar. Yəqin ki, buradan bizi valideynlər izləyirlər. Hansı valideynlər ki, onların övladlarının 2 yaşı var, 3 yaşı var, bəlkə eləsi var, yeni doğulmuşdur. Buradan onlara səslənirik ki, yəni övladlarınıza qarşı bir sevgi göstərin ən azından ki, o uşaqlar yəni yaşları artdıqca o sevgini hiss etsinlər. Seanslarla bağlı Gülistan xanıma müraciət etmək istəyənlər efirimiz boyunca Gülistan xanımın əlaqə nömrəsi qeyd olunub, əlaqə saxlaya bilərsiniz. Gülistan xanım, elə bir hal baş veribmi ki, təcrübənizdəki bəlkə olub, bəlkə olmayıb ki, hər hansı bir valideyn gəlib övladına şikayət etsin ki, övladın bax belədir. Bəli, olub. Onun günahı kimdədir?
valideynin özündə. Aha, siz birbaşa deyirsiniz, yəni günahsızdır. Bəli, zaten psixologiya elmi deyir ki, əgər 13-14 yaşında yeni yetmə çağında övlad, valideyn, əgər uşağını göndərirsə psixologa, biz onda valideynin özü ilə danışırıq. Çünki artıq o gecikmiş sayılır. Çünki bilirsiniz, övlad ailənin sənət əsəridir. Bəli. Deyirik, bizim atalar sözümüz var, övlad ailənin güzgüsüdür. Bəli. Bizim dinimiz İslam deyir ki, övladın günahından valideyn sorumludur. Yəni, mən bunu alimlərin dilindən eşitmişəm. Çünki nədən ki, belə bir səhih hədis var. Peyğəmbərimizin yanına 40-lı uşaq aparırlar ki, ya rəsulun, bunu necə tərbiyə eləyək? Deyir, artıq gecikmişsiniz. Aha. Yəni, uşaq doğulduğu gündən o tərbiyəsi ilə valideynlər məşğul olurlar. Sadəcə olaraq, məsələn, baxanda ki, Avropada valideyn olmaq istəyi 35 yaşdan sonra onlar da yaranır. Mən onları bir növ dəstəkləyirəm. Nəyə görə ki, o zaman onlar özləri artıq həyatda müəyyən dərk edirlər. Bəli, səhvlərdən keçmiş və məsələn, bizim səhvlər eləyirik, səhvlərimiz bizi müdrikləşdirir. Bəli. Onlar artıq müdrik valideyn olurlar. Amma 16-17 yaşında özü uşaq olan bir qızcığaz övlada tərbiyə verməkdə axı çətinlik çəkir. Bəli. Ona tamam, görə onun əgər bir uşağa verdiyi tərbiyə bəzən əgər qüsurlu olursa, onu da qınamaq olmaz. Bəli. Çünki bəzən valideynin özünün elə bir sevgiyə, bir valideyn dəstəyinə ehtiyacı olur. Özdə bizim ölkəmizdə bu böyük bir problemdir, erkən nikahlar. Bəli. Çox tez-tez rast gəlinir. Yəni, özü böyüməmiş bir ana övladına necə tərbiyə bilər? Sadəcə olaraq, yenə deyirəm, insan necə bu dünyaya bir fərd olaraq gəlir? Hər birimizin özümüzün fərdi taleyimiz var, fərdi həyatımız var. Məsələn, biz həyat yolunu özümüz seçirik. Amma tale dediyimiz şey bizim doğulduğumuz ölkə, bizim doğulduğumuz ailədir. Artıq biz onu bizə verir. Yəni, bununla biz barışmalıyıq artıq. Bəli, onu bizə Allah verir artıq. Biz dünyaya gəlməmişdən o müəyyən olunub ki, məsələn, biz hansı ölkədə doğulacaq, hansı ailədə doğulacaq. Onu valideynlərimizi biz seçmirik də, başa düşdüm. O yüzdən bu artıq tali sayılır. Gülsünə xanım, maraqlı bir mövzunu müzakirə edirik, amma doğrudan da həmişə deyirəm ki, mövzu geniş, amma vaxtımız qısa, son 2 dəqiqə vaxtımız qalıb sizə ayrılan vaxtdan. Bu vaxtdan istifadə edərək valideynlərə və yaxud da övladlara nə tövsiyələr edə bilərdi ki, bizə baxanlar indiyə qədər hər hansı bir səhvlər ediblərsə, indən sonra bir tövsiyə eləyək, bax bunları etməsəz daha yaxşı olar. Mən elə birinci valideynlərdən başlayaq. Valideynlərə yenə deyirəm, Peyğəmbərimizin hədisi ilə deyirəm ki, yəni uşaqlarınız sizə ağ vərəqdir verilib, çalışın ora gözəl keyfiyyətlər, gözəl imzalar atın. Aha. Yəni, uşağa sevgi göstərin və eyni zamanda da ona qayda, qanun, özünü cəmiyyətdə necə aparmaq, bunlar hamısı, başqalar, heyvanlara sevgi, bunlar hamısı valideynin övladına verə biləcəyi bir nümunələrdir. Uşaqlarla dost olmaq lazımdır. Bəli. Onlara çox, məsələn, ciddi münasibət göstərəndə, bəli, uşaqlar, bilirsiniz, nevrastiniya, nevroz xəstəliyi bastırılan emosiyalardır. Məsələn, bir müddət sonra məsələn, bəzi insanlar görürsünüz ki, deyir ki, o vaxt ağlım olmadı, belə demədim. Kəşk ki, o indi ağlım o vaxt olsaydı, belə desəydim. Bu, onu göstərir ki, zamanında bu insanlar özlərinin emosiyalarını bastırırlar. Və o insanlar nevroz olurlar. Ona da kim səbəbkardır? Yenə də valideyn. Uşağına icazə vermir, imkan vermir ki, bilirsiniz, biz hər kəsi olduğu kimi sevməliyik, səhvləri ilə də. Valideyn ona görə övlada verilib ki, onu yıxılanda qolundan tutsun, qaldırsın. Bəli. Ona dəstək olsun, ona doğrunun, yanlışın harada olduğunu göstərsin. O yüzden valideyn, necə deyim sizə, bir yaşlı insandan eşitmişdim, deyirdi ki, hər bir uşağa ailə lazımdır. Əgər uşaq ailəsiz, yəni öz başına böyüyərsə, elə o da bir ot kimi ağacın dibində bitər. Bəli. Ona görə, yəni, ailə böyük bir qüvvədir və yenə də deyirəm, uşaq doğulan gündən onun tərbiyəsi başlayır. Sən ona necə münasibət göstərirsənsə, onu o artıq bilir. Çünki bizim, yenə dedim, iki dilimiz var, iki bədənimiz var. Ruhsal bədənimiz, bir də fiziksəl bədənimiz. Zaten bizim ruhsal bədənimiz xəstələnəndə bizim fiziksəl bədənimiz xəstələnir. Çünki artıq o qədər yüklüyürük emosional biz bədənimizi, beynimizdə o qədər kletkalar ölür ki, artıq fiziksəl bədən qışqırır, yox deyir. Bu haqda çox məşhur Amerikan yazısı var, Gabor Mehta. Onun çox gözəl bir əsəri var. Nə zaman ki, bədən yox deyir. Aha.
Gülistan xanım, təşəkkürümü bildirirəm. Doğrudan vaxtımız imkan vermir ki, bu mövzunu daha da biz açaq və geniş danışaq. Bir neçə həftə sonra Gülistan xanım yenidən bizimlə bərabər olacaq və maraqlı bir mövzunu yenidən müzakirə edəcəyik. Dəyərli tamaşaçılarımız, biz isə qısa reklamlara ayrılırıq. Reklamlardan dərhal sonra verilişimizin növbəti hissəsində bərabərik. Qaldığımız yerdən bərabərik və studiyamızın dəyərli yenidən qonaqları var. Deməli, Talant futbol klubunun baş məşqçisi və rəhbəri Əhməd Manafov bizlə bərabərdir və gələcəyin gənc futbolçuları bizlə bərabərdirlər. Axşamınız xeyir olsun, xoş gəlmisiniz. Xeyir olsun, çox sağ olun. Əhməd bəy, təşəkkürümü bildirirəm ilk əvvəlki təşrifimizi qəbul etmişsiniz və bizimlə bərabərsiniz. İstərdim Talant futbol klubu haqqında bizə məlumat verin. Neçə ildir yaranır və fəaliyyət sahənizi zaten biz bilirik də, belə deyək. Birinci, çox sağ olun ki, bizi verilişə dəvət eləmişsiniz. Təşəkkürümü bildirirəm. Yəni bizim komandamız 2021-ci ildə yaranıb. Aha. Yəni biz özümüz Həzi Aslanovda stadionda məşqlərimiz keçiririk. Aha. Yəni bizim 3 yaş qrupumuz var və uşaqlarımız Respublika çempionatında iştirak edirlər. Aha. Yəni 3 yaş qrupu demişkən hansı yaşda? Yəni balaca yaş qruplardır. 5-7 yaş ayrıdır. Aha. 9 yaş, 10 yaş ayrıdır. 12-14 yaş qrupumuz ayrıdır. Aha. Burada bir hansı yaş qrupudur uşaqlar hal-hazırda? Burada hər yaş qrupundan gətirmişəm. Hər yaş qrupundan gətirmişsiniz. Valideynlər futbola əslində uşaqlarını cəlb etsələr, bu həm onların sağlamlığına görə yaxşıdır, həm də ki gələcəkdə karyeralarına görə ki, gələcək həyatlarına görə müsbət təsir göstərə bilər. Bilirsiniz, yəni demək olmaz ki, yəni mən bu dəqiqə deyə bilmərsəm ki, falan kəsdən futbolçu olacaq. O, yəni aha, uşağın bir partlayış dövrü var ki, uşaq o yaşa çatanda, yəni qabağa da gedə bilər. O hansı yaşdır, Əhməd bəy? Yəni əsas 14 yaşdır. Aha. Yəni 14 yaşda uşaqlarda əzələ inkişaf başlayan dövrdə elə uşaqlar var ki, yəni əzələ inkişaf eləyir, ən azından baş düşüncə cəhətdən yaxşı düşünür. Hı-hı. Yəni hər bir sahədən onda uşaqda bilinir ki, 14-15 yaşda bundan gələcəkdə nəsə ola bilər ya yox. Mən istərdim ki, burada bizim bir mikrofonumuz var. Əhməd bəy, suallarım olacaq. Bax, burada bizim gənc igidlərimiz var. Mikrofonu bir-bir ötürüyüm. Və dostum, özünü təqdim et və mənə maraqlıdır, yəqin bizi izləyənlərə də ki, futbol klubları bilirəm, ölkəmizdə yetəri qədər var, çoxdurlar. Necə oldu ki, qərar verdin ki, bax, mən Talant futbol klubuna gələcəm və gələcəyimi, bax, burada, gələcəyimə, yəni qurmağa, bax, buradan başlayacağım. Mənim adım Ənvər Xudadır. Mən futbola çox həvəsli bir uşağım. Hər gün məhləyə çıxıb futbol oynamışam. Mən aha, öz futbolumu inkişaf etdirmək üçün Talant futbol klubuna yazılmışdır. Neçə ildir artıq, yoxsa aydır? Ay, haradasa 6 ay. 6 aydır. Bəli. Və dostumuza mikrofonu ötürək. Buyur dostum, sən də özünü təqdim et. Sağ ol, mənim adım Ömər Nəsirli. 12 yaşım var. Şəkidə anadan olmuşam. Futbola həvəsim 2021-də, 22-də başladı. Əsasən də belə futbol maçlarını çox izləməyimlə mənim futbola marağım artdı. Məhəllədə də düşüb oynayıram, məktəbdə də elə. Komandamızla oyunlarımız yəni yaxşıdır. Uh-huh. Mənim də xoşum gəlir. Məşqçidən də təşəkkür edirəm ki, bizi məşq edir, öyrədir. Gələcəkdə hansı futbolçu kimi olmaq istərdin? Bax, deyirsən ki, mən də bax onun kimi olaram. İndi bizim liqadan desək, Kadi nəzərdə tutmaq istəyirəm. Aha. Çox sevdiyim bir futbolçudur. Amma ümumi olaraq Ronaldo. Dostumuzun quruluşuna baxanda gələcəyim bir dostumuz futbolçusuna... Dostumuz özü müdafiəçidir. Aha, özü müdafiəçi hücumçu rolu oynamaq istəyir. İnşallah ki... Yəni, bu bizim yəni, bir ildən çoxdur mənim yanıma gəlir. Respublika çempionatında bizdə iştirak edib. Və Gürcistanda mənimlə birlikdə beynəlxalq turnirin qalibi olmuşuq. Ay, maşallah futbol turnirində. O da bizimlə orada çıxış eləyib. Ay, maşallah olsun. Mikrofonu ötürək digər dostumuza. Mənim adım Qasım Məmmədovdur. Bir ildir başlamışam. Həmişə bir məhrəyə düşürdüm, futbol oynayırdım. Uşaqlar da həvəsləndirirdi. Məhrədən də Talant klubuna gedən uşaqlar var idi. Aha. Sonra dedilər ki, sən də gəl, bəlkə gələcəkdə nəsə bir uğur qazanarsan, mən də gəlirəm hələ ki. Neçə müddətdir artıq dostum? Bir il. Bir ildir. Əhməd bəy, digər uşaqlarımıza sualları ünvanlayacağım. Bu, indi dostumuz deyir ki, məhəllədə futbol oynadım. Məsləhət görünürmü ki, futbol klubuna gələndən sonra artıq orada futbol yığışdırasan, yoxsa? Təbii ki, yəni bizdə belə deyək də, klublar deyir ki, oynamasın. Amma aha, mən tərəfdar deyiləm. Bugünkü gündə uşaqlar telefonla oynamaqdan, yəni uşaqlar belə deyək də, bir saniyə düşünüb pası vermək əvəzinə, telefonla oynamaqdan 5 saniyə düşünür verir. Aha. Amma küçə futbolundan, bugünkü gündə Braziliyada belə deyək də, hamı küçədən çıxıb. Aha. Hamısı plasmas pulka ilə, belə deyək də, kağızla düzəldi, futbol elə oynayıblar, çıxıblar. Ən azından bizim yanımıza gəlib məşqdən sonra gedib həyətdə də
hardasa bir məşq eləməlidir ki, ən azından öz üzərində işləməlidir. Həm də bəli, onların belə deyim də yaddaşlarından çıxmasına belə deyim. Təbii ki, yəni bizim yanımıza gəlib 1 saat yarım məşq olur həftədə 3 dəfə. Amma ən azından boş vaxtları qalır da, yəni həftədə 3 dəfə, 3 dəfə də, 4 dəfə də boş vaxt. Yəni dərslərini oxumalıdırlar və ən azından gündə 1 saat düşüb top çiləyə bilərlər, paslaşa bilərlər, futbol oynaya bilərlər ki, özlərinin təcrübəsini artırsınlar. Mən mikrofona götürüm, digər dostlarımızı ötürüm və buradan bizi izləyənlər ekranda Talant futbol klubunun əlaqə nömrəsi qeyd olunub. Evladlarınızı belə deyim də yönləndirmək istəyənlər əlaqə saxlaya bilərlər. Zəncurnəli Əhməd bəylə danışım və ünvan dediniz Həzazlanov deyirləşir. Bəli, bəli. Xudu Məmmədov 18A. Müraciət edə bilərsiniz dostum. Buyur, sən də tanıyaq. Mənim adım Rəvan Zeynalıdır, 12 yaşım var. Mən futbola çox həvəsliyəm və məhəllədə də düşüb oynayıram həyətdə, məktəbdə də xarici klubların oyunlarına çox baxıram. Mən böyüyəndə Ronaldo kimi olmaq istəyirəm. İnşallah ki, niyə də olmayasan. Və mikrofon ötürək, bu bizim igidimiz, topuş-mopuş, belə deyəm. 5 yaşı var, təzə gəlib komandamıza, bir aydı qoşulub. Hələ ki, biraz... Danışamağa biraz həyəcanlıdır, hə? Yoxsa... Danışa bilərsən, danış. Hə, gecə vaxtı deyəsən, hə, ev yoxdur. Sənin yer vəli Əhməd bəy danışdı, qısa da məlumat verdi. Əhməd bəy, deməli, dedi səhvdə 3 dəfədir. Yalnızca deməli uşaqların məşqləri. Bəli, bizdə yəni yaş qrupları var. Belə bir böyük yaş qrupumuz səhvdə 2-ci, 4-cü, 6-cı günə məşq eləyir. Balaca yaş qruplarımız isə 4, 6 bazar günləri elə bir məşqlərə gəlir, qatılır. Elə bir deməli hal baş verilmiş və yaxud 3 ildir artıq deməli futbol klubu var ki, valideyn övladını gətirib bir müddət sonra oynayıb və demisiniz ki, bundan yəni futbolçu çıxmazsa belə deyək. Yoxsa elə bir hal baş verməyib. Yox, demək belə çıxdı. Düzgün deyil. Yəni onu yedirəm. Elə bir yaş var ki, mənim yanıma 15 yaşında uşaq gəlir yazılmağa. Deyirəm ki, qardaş, sənin görə vaxtın keçib də. Yəni mən səni havaydan götürüb burada, yəni yaşa görə vaxtı keçib. Təbii ki, mən hansı yaşda gəlsələr daha yaxşı. Yaş 7 yaş, 6 yaş, 8 yaş, maksimum 9 yaşa qədər. Yəni ən azından uşaq belə deyək də 14 yaşında gətirirlər ki, 14 yaşında uşaq sən ABC-ni öyrətməlisən. Amma əslində biz onu 7 yaşında öyrədməlisən ki, 14 yaşında gələndə ki, bu uşaq hər şeyi bilsin. Bəli. Bir də ki, uşaqlar yəqin ki, hansısa komandalarla yarışırlar da. Təbii ki, yəni Gürcüstanda beynəlxalq turnirdə olduq, yəni beynəlxalq turnirin qalibi olduq. Belə Respublika çempionatına iştirak edirik, yəni Bakıda müxtəlif turnirlərdə iştirak edirik, yoldaşlıq görüşlərimiz olur. İndi hələ sizdə gəncdə komanda 3 yaş, belə deyim də, yaş olaraq azdır. Yəni, yəqin ki, gələcəkdə bu uşaqlar biraz yetki üçün formaya gəlsinlər, hansısa bir futbol klublarına müqavilə bağlayıb yöndə... Təbii ki, müqavilələrimiz var. Mənim elə bir ki, birinci gündə 3 dənə tələbəm yəni, klublarda oynayır. İkisi Səbail klubuna vermişəm, 2012-ci illər. Bir dənə də qapçı vermişəm, 2012-ci Zirə klubundadır. Bir yəni, yetişdiririk, görürük ki, yəni, bu uşağın ən azından qabağa getməyini istəyirik. Görürük ki, yəni, bunu təklif var ki, deyir ki, həm məhdidir ki, bu uşağı istəyirəm, verin bizim kluba. Biz də deyirik ki, yol açıq olsun, geçsin, irəlləsin, biz də yəni, klublara göndəririk ki, uşaqların gələcəkləri olsun. Əhməd bəy, deməli, futbol yarışları edərkən özünüz o məşqlər zamanı zəif oynayanlar qabaqda olur, yoxsa zəiflər arxada qalır? Yoxsa yox, güclər yəni, arxaya keçir ki, onlar eyni səviyyədə olsunlar? Məndə elə bir şey seçim yoxdur. Yəni, mənim üçün uşaqlar hamısı eynidir. Yəni, durum mən deyim, bu zəifdir. O, bizdə var belə, elə uşaqlar var, elə bir klublarda da var. Mən görürəm ki, bir uşaq zəifdir, ona deyirlər, sən zəifsən, niyə gəlmirsən, belə-belə olmaz. Uşağın da qəlbi həvəsdən düşə bilər. Təbii ki, mən yəni, özüm Neftçinin bütün yaş qruplarında oynamışam mən. Yəni, mən futbola mənim əhlədə oynatmırdılar. Deyirlər ki, sən zəifsən, onun acığına mən futbola yazıldım. Və onun anda gəldim, mən məhlə ən yaxşı oynayanlardan biri oldum. Və sonra zədələnəndən sonra mən peşəkar kimi, yəni interpeşəkar futbol klubunda başladım. İndi adı dəyişib, Şamax olub. Bəli. Yəni, oradan bura bir 14-15 ildir ki, yəni bu futbolun içindəyəm. Mən bilirəm, at çəkməyəcəksiniz, amma yəqin ki, beyninizdə, ağlınızda var ki, uşaqlara baxanda ki, bu uşaq doğrudan da gələcəkdə futbolçu ola bilər. İnanıram ki, elə bir beyninizdə bir hal var. Adını da çəkə bilərəm. Məndə, məsələn, 2013-cü il var, Renat Əliyev. Renat Əliyev, məsələn, bu dəqiqə mənim komandam içində yaşına görə istedadlı uşaqlardandır. Yəni, tək o deyil, çox uşaq var, qapçılardan var, oyuncu var. Ənvər özü 2014-cü ildir, baxırsız, böyük. Bu yekədə 10 yaşı azdır. O elə 8 yaşı var. O da yaxşıdır. Yəni təzə gəlməyinə baxmayaraq, yəni qapıda çərçivədə yaxşıdır. Bir dənə çətinlik odur ki, ayağının oynamağı bacarmır. Onu da üstündə işləyəndən sonra turnirlərdə ən azından oyunlara, məşqlərə gəldikdən sonra o da düzələcək. Yəni tək o deyil. Yəni komandada rahat bir 7-8 dənə uşaq var ki, yəni onlardan mən baxıram ki, yəni gələcəkdə onlardan yəni ən azından Azərbaycan Premyer Liqasında oynaya biləcək uşaqlar var. Və o birilər də ki, bir yəni partlayış dövrü var da, uşaq var ki, hamıdan yaxşı olur,
Amma elə bir yaşa çatır ki, hamıdan psixinə düşür. Yəni onun əzələ inkişaf eləmi normal qida, yatmaq, hər bir şey. Amma elə uşaq da var ki, özü üzərində işləyir. Məndə 2012-ci il uşaq var, Məhəmməd. O uşaq gələndə komandamızda o ayağını top saxlaya bilmirdi. Amma bugünkü gündə mən baxıram ki, onun valideyninin statuslarına baxıram ki, uşaq ən azından görürəm ki, həyətdə, məhlədə topçu ilə məşq eləyir. O uşağın oyunlara gələndə görürəm ki, mujet texnikası da artıb, ağlını da inkişaf elətdirib. Topla görürəm ki, topla çox yaxşı. Əvvəl top gələndə top ona deyib düşürdü 5 metr qabağa, indi top elə yapışır, düz ayağına yapışır. Ən azından uşaq da öz üzərində işləyib və ən azından bugünkü gündə də görürəm ki, irəliləyişdi. İndi bu ildə inşallah Respublika çempionatında iştirak eləyəndən sonra yəqin ki, o uşağı bir klubların birinə göndərəcək. İnşallah ki, bir dəqiqə bu məşqlər elə təyin olunur ki, uşaqların dərslərində problem olmasın. Təbii ki, mən elə salmışam ki, günorta sistemini oxuyan uşaqlar 4-cü günləri saat 6-da gəlir, dərs qutaran kimi gəlirlər məşqə və 6 bazar günləri. Amma elə bir uşaqlar da var ki, məsələn, böyük yaş qrupumuz, onlar səhər dərsə getdiyinə görə, onlar normal vaxtda, yəni axşamlar bizim məşqimiz olur saat 6-da, axşamlar gəlirlər, yəni səhər dərslərini oxuyurlar, məktəbdən gələndən sonra evdə hazırlıqlarını da görürlər, normal da gəlib məşqləri çatdırırlar. Əhməd bəy, dövrümüzdə futbola maraq artırmı, yoxsa nə dərəcədə hal-hazırda ki, yəni futbola maraq varmı, yoxsa? Təbii ki, futbola belə deyək də... Yəni uşaqları ümumi olaraq qoydum bir kənara, ümumi olaraq ölkəmizdə? Ümumi olaraq, yəni belə deyək də, əvvəl Bakıda 10 müəllim var idi, indi Bakıda 500 müəllim var. Hər müəllimin ən azı yanında bir 30-40 uşağı var. Yəni, bu qədər uşaqların içində ən azından hər müəllimdən 5 dənə uşaq çıxsa, gələcəkdə bizim futbolumuzun inkişafı olacaq. Deməli, gün-bəgün inkişafdadır futbolumuz. Təbii ki, bugünkü gündə də federasiya sağ olsun, yəni, uşaq klublarına dəstək olur, çempionatlar keçirdir. Ən azından bugünkü gündə Premier Liqa 10 komandadır, indi 12 komanda, 14 eləmək istəyirlər. Birinci liqa yaranıb, ikinci liqa yaranıb, əvzəcilər liqası, yəni, region liqası, həvəskar liqası. Yəni, bu illəri yəni, futbol baxımından yəni, bizdə belə deyək də, qıraqda qalan uşaqlar hamısı klublarda oynayır. Amma keçən ilə qədər o yox idi. Əslində maraqlı bir sahədə futbol sahəsi. Təbii ki. Həm uşağın sağlamlığına görə, həm də gələcəyinə görə və inanıram ki, burada əyləşən uşaqların hər biri indi, belə deyim də, o deyir niyyətin ara mənzilin ora. Gələcəyin tanınmış futbolçularından olarlar və bizə baxanlar ekranda deməli Talant Futbol Klubunun əlaqə nömrəsi mütəmadi yayımlanır. Sosial hesabları da var, müraciət etmək istəyənlər əlaqə saxlaya bilərlər. Deməli, Əhməd bəy, indi uşaqları qoydum bir kənara. Valideynlərə oyunlardan sonra deyirsinizmi ki, bir iclas edib ki, bax, sənin uşağın zəif oynayır, çalış onun evdə məşğul olur. Yox, heç kim, yəni, belə deyək də, heç kim mən uşağın, yəni, onu deyəndə elə valideyn yəni, pis qabil elə edə bilər. Yəni, onun üçün mən onu demirəm, mən uşaqların özlərinə danışıram ki, mən biraz yəni, məşqçi kimi yəni, sərt insanam. Yəni mən uşaqları, yəni mən uşağı vurmaq, yəni belə şeylər yox. Məndə cəzalarla uşaqları mən, yəni mənim məşqimdə bir dənə uşaq artıq əskiyə hərəkət eləyə bilməz. Yəni mən disiplinli komandadır bizdə. Ona görə də uşaqları mən kim səhv eləyirsə o səhvinə görə bağışlamıram. Mən baxıram ki, dostumuz dediyi, deməli yeni qoşulub. Bəli, bəli. Adaptasiya olmayıb yəqin ki, ona görə. Ən balaca da 5 yaşı var, 2018-ci il təvəllüdüdür. Ay maşallah olsun. İnşallah ki, yaxşı olar. Vaxtına oğlan olub. İndi gəlib ki, bizim komanda biraz məşq eləsin, biraz gələcəyim, arınlasın, gələcəyim futbolçu olsun. O uşağımızı istərdim xüsusi götürəsən sən bir, onu saxlayaq bizi yaddaşda inşallah ki. Təşəkkürümü bildirirəm Əhməd bəy. Çox sağ olun ki, təklifimizi qəbul etdiniz və bizimlə bərabər oldunuz və bir neçə həftə sonra Əhməd bəy yenidən bizimlə bərabər olacaq və yeni uşaqlarla efirimizdə qonaq olacaq. Son deyəcəkləriniz varmı? Burdan bizə baxan valideynlər var. Nə tövsiyə edərdiniz və yaxud sizə uşaqları necə gətirib müraciət etsinlər? Buyurun. Sizlərin sağlıq və sağollaşaq. Çox sağ olun. Yenə deyirəm, dəvət elədiyinizə görə təşəkkür edirəm. Yəni, valideynlərə sözüm odur ki, yəni, valideyn gəlib fikirləşməsin ki, mənim oğlum futbolçu olacaq adı ilə gətirsin. Ən azından uşaq birinci sağlamlıq, idman. Yəni, gedim telefonla oynamaqdansa, yəni, pis vərdişlərdən uzaq olsun, gəlsin idmanla məşğul olsunlar. Yəni, o da Allahın qismətidir ki, hansı uşaqdan futbolçu olacaq, gələcəkdir. O uşağı, yəni biz üstündə çalışırıqsa, valideyn üstündə çalışmaq. Kim uşağından yəni, boşluq verəcək, onun uşağı təbii ki, yəni, gələcəkdə əziyyət çəkəcək. Kim uşağın üstündə durur, dəstək olur, təbii ki, o uşaqların həmişə gələcək. Siz demiş, elə zəif bir oyunçu var, gəlib yüksələ bilər, amma elə güclü təbii oynayan ki, biri var ki, gəlib. Mən yəni, Inter Peşəkar futbol klubunda işləmişəm neçə illər. Orada bizdə elə bir uşaq vardı ki, Azərbaycanın yaxşı uşağı idi. Hər qeydli onu görsədilər. Bugünkü gündə o uşağın heç adını sayan yoxdur.
Deməli, odur ki, uşaqlar, üzərinizdə yaxşı işləyin və inanıram ki, hər biriniz uğur qazanacaqsınız və təşəkkürümü bildirirəm. Sağ olun ki, təklifimizi qəbul etdiniz və bugün bizimlə bərabər oldunuz. Mən sizi bir neçə həftə sonra yenidən efirimizdə qonaq kimi gözləyirəm, dəvət edirəm, bax, indidən gələ bilərsiniz. Və dəyərli dostlar, bir daha nəzərinizə çatdırım ki, Talant Futbol Klubu ilə əlaqə saxlamaqdan ötəri ekranın aşağı hissəsində mütəmadi olaraq nömrə yayımlanırdı. Buyurub, Əhməd bəy zəng vurub, əlaqə saxlayıb, daha ətraflı məlumatları ala bilərsiniz. Qısa reklam aramız var. Ayrılaq, efirimizin növbəti hissəsində qaldığımız yerdən bərabərik. Belə, dəyərli tamaşaçılarımız, qısa reklamlarımız bitdi və reklamlardan əvvəl vurğulamışdım ki, efirimizdə müğənni qonağım var. Elə ifası ilə bərabər dəvət etmək istərdim. Ötən mövsüm efirimdə qonağım olmuşdu. Atəm Həsənli gəlir. Buyur, Atəm. O mənim gözəlim, o mənim özəlim Aşı qara, gözü qara, vurub ürəyimə yara O mənim gözəlim, o mənim özəlim Aşı qara, gözü qara, vurub ürəyimə yara Sanki ay, o kibri qaşı ay İlahidən diləyim, onu mənə yaza pay Üzün olulu sanki ay, o kibri qaşı ay İlahidən diləyim, onu mənə yaza pay O mənim gözəlim, o mənim özəlim Aşı qara, gözü qara, vurub ürəyimə yara O mənim gözəlim, o mənim özəlim Aşı qara, gözü qara, vurub ürəyimə yara Atəm, xoş gəldin. Buyur, Ayrəş, əzizim. Səni yenidən efirində görməyə çox məmnunam. Və biraz əvvəl vurguladım ki, Atəm, ötən efir, ötən mövsüm bizimlə bərabər olmuşdu və bu mövsümdə istədim yeni səhnəmizdə səni yenidən görəm. Buyur, Atəm, sən də salamla. Təşəkkür edirəm, xoş gördük, tapdıq. Mən də ekran qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Əsasən də bu verilişin tamaşaçılarını və məni sevənlər. Hər kəsi salamlayıram. Xoş gördük. Atəm, ötən mövsümdən bu mövsümə nə yeniliklər var? Dəyişikliyi varmı? Rəyləyiş varmı? Mən bilirəm zaten, istər mövzülündən deyişdən. Var, tapdıq. Bir çox dəyişikliyi var. Yəqin ki, sən də izləyirsən, görürsən və dəvətində ona görədir. Deyəsən, bunu açılma verədə bir yarışmaya da qoşulmuşsan. Yarışmadan öncə istərdim bu ilk oxuduğum ki, İlhanın söz yazarını təqdim edeyim. Bir 15 illik mənim dostum, canım, ciyərim Elvin İbrahimovdur. Musiqi Sözbəy musiqisidir. Səsvə də düşüb mahnı. Gözəldir mahnıdır, şirin bir mahnıdır. Sağ olsun, yəni hədiyyə edib mahnını yazıb mənə. Demək olar, bir çox mahnılarımın
söz yazarı o qardaşımızdır elə. Atam, yarışmaya qoşulmuşsan, nə gözləntilərin var? Çünki orada oturan müsiflər də illərin sənətkarlardılar, sənətçilərdilər. Bəli, toylar kralı olan layihəyə qatılmışam, həmin 20 ilin içində də varam. Neçə nəfərdən seçildin Atam? Vallahi yəqin 100-dən çox iştirakçı var idi. Onların içindən 20 nəfər seçildi. Sonra bir nəfər də dala qayıtardılar. 21 nəfərin içində mən də varam. Gözəl layihədir. Yəni vallahi gözləntilərim hər kəs istəyər o yarışmanın qalibi olsun. Deməli mən sənin sosial hesabını izlədim. Gördüm harcısa bir neçə aydan başlamışsan, bir neçə ay əvvəldən başlamışsan, bizim xalq artistimiz Röya xanıma təkliflər göndərsən ki, mənim də gəl duet oxu günə. Bu nə məsələdir? Mənim hər kəsin, hər bir insanın öz arzusu var, məqsədi var, istəyi var. Tapdıq, mənim də arzularımdan biri Azərbaycan Respublikasının xalq artisti Röya Ayxandan duet oxumaqdır. Hələ də o fikirdə. Mən ümidvaram ki, yəni inanıram ki, Röya xanım mənim hər hansısa bir videomu görsə və təklifimi eşitsə, onu qəbul eləyəcək. Çünki o qədər gözəl xarakterə malikdir və qəbul etməməyə də elə bir... Necə deyim, elə bir maniyə yoxdur. Yəni, mən hər bir şey, bütün standartlara cavab verirəm. Səsimə görə də, Allahın verdiyi balvalı, yəni qidafasına görə də, yəni bunlara görə hər şey qaydasındadır. Buna görə də arxayınam ki, Röya xanım bunu həm xarakterinə görə, həm də yəni mən tərəfdən elə bir problemli bir şey yoxdur. Mənə maraqlıdır. Bu qədər deməli, müğənnilər içərisində, xanım müğənnilər içərisində, sənətkarlar içərisində niyə görə Röya xanımda dayandın? İnanın tapdıq, vallahi mənə özümə nə qədər, mən dəfələrlə təklif edirlər, gəl Atəm iş birliyi eləyə falan istəmirəm. Yəni, sadəcə özüm, bir tək, yəni bu mənim arzum və istəyimdir. Ki, yəni, istəyim odur ki, mən Röya xanımdan duet oxuyum. Yəni, başqa bir tanınmaq, məşhur olmaq, o zatən hissə-hissə tanıyırlar insanlar, nə bilim, sevirlər. Toy şənliklərinə dəvət edirlər, amma yəni mən arzularımdan danışıram, mənim arzum odur. Atam, belə ürəyindən keçinmi ki, hər hansı bir köməkçilərinə bir müraciət edəsən, əlaqə saxlayasan, biri var sosial hesabda paylaşmaq, biri var təklif göndərsən? Valla, səhv etmirəm, Instagram hesabına yazmışam, yəni bir kəlmə istəyimi çatdırmışam. Yəqin ki, Röya xanım, yəqin ki, baxmayıb, bəyaxud da ki, amma köməkçiləri zadı yəqin ki, görüb, çünki mən Instagram hesabında bunu edəndə taqd edirəm. Yəni taqd edəndə hiss ol, yəni yazılıb, qeyd olunub, orada görsən. Bəli, orada yəni hətta mən storyada paylaşmışdım ki, yəni Röya xanım mənim storyamı izlədi, yəni bilmirəm, yenə də özüdür, yoxsa köməkçisidir. Əsas odur ki, görüblər. Görüblər, yəni ki, mən Röya xanımdan cavabımı gözləyirəm inşallah. Atəm, Atəmi nə dəyişə bilər? Təsəvvür et ki, artıq demirəm tanınmırsan, amma o kütlə səni daha da yaxından tanımalıdır. İllər keçəndən sonra səni hər hansı bir nəyəsə dəyişə bilərmi? Təsəvvür et ki, mən zəng vururam efirə, artıq efirlərə gəlmirsən. Yox, Atəmi heç nə dəyişməz. Atəm bu yaşa qədər ona olunan yaxşılığı, pisliyi, hörməti, hörmətsizliyi unutmayıb. Hər kəsə vaxtı zamanı gələndə onu qaytarır. Atəm, onu çoxları deyib, Atəm. Ad çəkimə istəmərəm, amma bir neçəsi var. İnşallah. Dəstək olmuşam vaxtı ilə, indi söhbət yəni səndən uzaqda belə deyək. Və indi artıq telefonlara belə cavab verməyirlər. Sən efirdən kənar mənim dostumsan, canım, ciyərimsən, biz haradasa bir iki ilə yaxındır. Salam belək eləyik, bir stol arxasında oturub çörək kəsmişik. Yəqin ki, sən çörək kəsdiyin adamları tanıyırsan. Tanıyıram, nə bilmə, onlar çox vəfasız. Vəfasız deməzdim, əslində özlərini etdilər, belə deyərdim. Özlərini etdilər, amma inanıram ki, sən də bax, bu hallar baş verməz. Bəzən mən belə işləri görəndə çox adam bunu səhv başa düşür. Bəlkə də hissəyi fikirləşirlər ki, Atəm çox pul qazanmaq istəyir. Əsla bu belə deyil. Mənim şükür Allaha özümü dolandıracaq qədər, ailəmi dolandıracaq qədər mənə lazım olan hər bir şey var. Yəni, can sağlığım, ailəm, uşağımı çox-çox üzr istəyirəm, maşınım, evim hamısı qaydasındadır. Mənə tək lazım olan xalqın sevgisini qazanmaqdır. Mən bu xalqın sevgisini qazanmaq istəyirəm. Yəni, xalq məni tanısın və sevsin. Yəni, harasa daxil olandır, məni görüb, elə mənim yanıma gəlib, mənimlə salamlaşması mənim bəsimdir. Yəni, mən bunun üzərində işləyirəm, başqa bir şeyin yox. Atəm, bir də sənə maliyyə tərəfdən kimsə kömək edirmi bu efirlərdə? Xeyr, qəsir, yəni. Yəni, öz büdcənlə? Ancaq özüm. Aha. Dostlar, tanışlar. Yox, nə dostlar, heç ehtiyac da yoxdur. Tapdıq, şükür Allaha bu günləri toy şənliklərinə gedirəm. Bəlkə də ən yaxşısı odur, Atəm. Yəni, öz büdcənə qalxmaq. Həm dolanıram, həm reklama, mahnıya və s. xərclərimi də imkan qədər özüm çəkirəm. Nə gözəl, tək ki, uğurlarım bol olsun, Atəm. Təşəkkürümü bildirirəm ki, sağ ol, təklifimi qəbul etdiyin və bugün gəldin və bir daha mənimlə bərabər oldun. Son fikirlərin varmı? Sonda bu arada Atəmlə mahnı gələcək, Atəm. Son fikirlər var. Son fikirlərim, insanın fikirləri son olmur, tapdıq, amma bugünlük.
Bugün buradan efir vasitəsilə bunu da deyim. Mən internet kanallarına müsahibə verəndə məndən aparıcı soruşmuşdu ki, hansı aparıcıların verilişində olmaq istəyərsən? Mən 3 aparıcı adı çəkmişdim. Kimlərdə görə olmaq, mənə da maraqlıdır. Tolikin adını çəkmişdim, Zaur Kamalın adını çəkmişdim, bir də Nanə xanımın adını çəkmişdim. Sağ olsun, Tolik bir neçə ildən sonra sözünün üstündə durdu. Yəni, bugün həmin mən layihədə varam, biz öz verilişini hələ çıxartmıyorum, ama yenə də üz-üzə söz verildi ki, Atəm, valla çıxardacağım. Dirəşmişsən, Atəm. Və o günlərdə efir vasitəsilə bizim gözəl sənətkarımız, böyük sənətkarımız Manaf Ağayev də, Allah ona canı sağ eləsin, efir vasitəsilə səsləndi ki, Zaur Kamal, səndən xahiş edirəm, bu qardaşımızı mənimlə bərabər efirə dəvət elə. Və bunların içində bir təkdə Nanə xanım qalıb. Yəqin Zaur Kamal da dəvət eləyə və Nanə xanımla da sizin efir vasitəsilə istəyirəm. Nanə xanım, məni efirinizə dəvət edin. Aha, bu buradan da bax bir təklif getdi inşallah ki, dəvət edərlər Atəm. Təşəkkürümü bildirirəm, gəldin. Çox sağ ol, üzr istəyirəm, ikinci oxuyacağım ifada ki, gözəl bir mahnıdır mənim yarım, sözləri Mirvari İlham və musiqisi Səxavət bəyə də aiddir. Nə gözəl, eşitərə görə necə bir ifadı və dəyərli tamaşaçılarımızla efirimizin son qonağı Atəm idi. Bu günlük sizinlə sağollaşıram. Gələn həftəyə qədər sizin isə gözünüz Kanal S-də olsun, çünki Kanal S sizə bir-birindən gözəl verilişlər təqdim etir. Gecəniz xeyrə, Allah manda. Buyur Atəm. Heç kəs ayıra bilməz onu məndən, unutamı bilməlidir.